Salam, mənim 8 nömrəli tam orta məktəbin 7-yə sinif şagirdi Məmədli Zəhra. Bugün sizlərlə biologiyadan dərman bitkiləri haqqında məlumat əldə edəcək. Dərman valeriyanı. Dərman valeriyanını həm də pişiyot adlandırırlar. Dərman valeriyanı dərman bitkilərinin siyahısına daxildir. Adət azotundan da dərman bitkisi kimi istifadə edilir. Boylu andız. Boylu andızın kökündən və yaxud kökün sovundan müxtəlif cövhərlər hazırlanır. Adi damotu. Adi damotundan sakitləşdirici və ya ürək xəstəliyinin müalicəsində istifadə olunur. Dəvə dabanı. Dəvə dabanından özgərək əleyhinə işlədilir. Tərqovucudur. Aptek birotu. Aptek birotundan iltihab əleyhinə və yaxud tərqovucu kimi istifadə olunur. Şirin biyan. Biyanın kökündən və yaxud köküm soğundan hazırlanmış cövhərdən özgərək əleyhinə və ya tənəffüs yollarının xəstəliklərində istifadə olunur. Biz bitkiləri qorumalıyıq, çünki bitkilər bizim üçün oksigen mənbəyidir. Bununla yanaşı insanlar bitkilərdən həm qida, həm də dərman kimi istifadə edir. Onda qeyd edim ki, bitkilərdən hazırlanan dərmanların heç bir əks təsiri yoxdur. Göründüyü kimi bitkilərin insan həyatında rolu böyükdür. Gəlin bitkilərə zərər verməyək, əksinə, onları qoruyaq.